Cəfər Cabbarlı adına Azərbaycan Dövlət Teatr Muzeyində tanınmış teatrşünas, sənətşünaslıq üzrə fəlsəfə doktoru Vidadi Qafarovun anadan olmasının 60 illik yubileyi münasibəti ilə tədbir keçirilib. Minnətdarlığımı bildirirəm ki, mənim o kiçik əməyimi qiymətləndirməyə çalışıblar. Teatrşünas olaraq əlimdən nə gəlir eləmişəm. Bundan sonra nə əlimdən gələcək, onu da çalışacağım ki, eləyim. Çıxış edən qonaqlar Vidadi Qafarovla bağlı öz ürək sözlərini bölüşüblər. Tədbirdə eyni zamanda Qafarovun həyat və fəaliyyətini əks etdirən video çax nümayiş olunub. Vidadi müəllim Azərbaycan teatrşünaslığının inkişafında özünə məxsus xidmət göstərmiş və hər kəsin yanında böyük hörmətə, böyük dəyərə layiq bir insandır. Qeyd edək ki, Azərbaycan Dövlət Mədəniyyət və İncəsənət Universitetinin dosenti Vidadi Qafarov 1961-ci ilin məhz bu günündə Lənkəran şəhərində anadan olub. Elvira Səfərli, Pərvin Xəlilova, Səhər Çağı.